Rusiya bizim müttəfiqimizdir. Əminəm ki, o sabah da bizim müttəfiqimiz olacaq. Bunu Ermənistanın eks-prezidenti Serj Sarkisyan deyib. O, Rusiyanın üzərinə götürdüyü öhdəlikləri icra etdiyini bildirib. Biz düşünməməliyik ki, Rusiyadan əskərlərini bura gətirməsini və qazı pulsuz tədarük etməsini tələb edə bilərik. Sanki o buna borcludur. Belə münasibətlər ola bilməz. Əgər sən Rusiya prezidentinə hörmətsizlik nümayiş etdirirsənsə, o sənə cavab olaraq hörmət nümayiş etdirməyəcək. Sən kimsən ki, Rusiya prezidentini havalimanında qarşılamırsan? Sən kimsən ki, hörmətsizliyi nümayiş etdirirsən deyə Sarkisyan Paşinyanı nəzərdə tutaraq bildirib.